Həyat gözəldir. Bir vaxtlar verilişimizdən tanıdığınız ağır xəstələri bu dəfə sağalmış görəcəksiniz. Epilepsiyadan əziyyət çəkən İlahə şəfa tapıb xoşbəxtdir. Serebral filiclə mübarizə aparan Afət özündə güc toplayaraq sağlam həyata doğru ilk addımlarını atır. Bütün bunlar insan mərhəməti sayəsində gerçəkləşən möcüzələrdir. Çətin sınağın yükünü və xəstə övladını çiynində daşıyan bir ata da xeyirxah insanlardan dəstək gözləyir. Həyat gözəldir. 20 sentyabr, saat 23:40-da.